Axşamınız xeyir. Neçə müddətdir ki, qanun spontu vermirəm. Qərar verdim ki, qanun spontu verim. Qanun spontu adı ayrılıq. Günümüzün baş bəlası olan ayrılıq. Əgər evlənmə fikriniz varsa, 2 dəfə düşünün. Əgər dünyaya uşaq gətirmə fikriniz varsa, yenə də 2 dəfə düşünün. Nə olursa olsun, nə yaşayırsa yaşayın, ayrılmayın. Ayrılanda uşaqlarınıza ruhən travma yaşadırsınız. Nə özünüzün, nə həyat yoldaşınızın, nə uşaqlarınızın həyatlarını məhv eləməyin. Unutmayın ki, gələcəyimiz indiki uşaqlara, gənclərə əmanətdir. Ümid edirəm ki, qanun spontor hər yerə yayılar.